Azərbaycanda oktyabrın 9-unda keçirilən seçki tam şəffaf olub. Seçki ilə bağlı bəzi beynəlxalq təşkilatların açıqladığı mövqe isə qərəzlidir. Bu fikirdə olan politolog Elçin Mirzəbəyli bildirib ki, belə qurumların qeyri-obyektiv hesabatlarla çıxış edəcəyi lap əvvəlcədən bəlli idi. Beynəlxalq təşkilatların əhəmiyyətli hissəsi, xüsusilə Azərbaycanla yaxından əməkdaşlıq edənlər, Avropa Parlamenti, Avropa Şurası tərəfindən Azərbaycanda keçirilən seçkilər obyektiv dəyərləndirilib və seçkilərin beynəlxalq standartlara uyğun şəkildə həyata keçirildiyi bildirilib. Yalnız ATƏT-in Demokratik Təhsilatlar İnstitutu və İnsan Haqları İnstitutu fərqli mövqeyi ortaya qoyub. Əslində, bu institutun daha öncə də verdiyi bəyanatlarda Azərbaycanla bağlı mövqe ortalıqdaydı. Söhbət təkcə konkret seçkilərlə getmir. Mütəmadi olaraq eyni iddialarla şiş olunub. Və seçkilərdən öncə də ATƏT-in Demokratik Təhsilatlar İnstitutunun Azərbaycanla bağlı obyektiv mövqe sərgiləməyəcəyi hər kəsə bəlli idi. ATƏT-in və onun müvafiq qurumlarının Azərbaycana olan münasibəti ortalıqdadır və şübhəsiz ki, səsləndirilən bəyanatlar obyektiv deyil və ölkəmizə qarşı qərəzli münasibətin göstəricisi kimi dəyərləndirilməlidir. Bu bilavasitə Azərbaycanda seçkilərdə biabırçılıqla məğlub olan və təhsillər olsun ki, öz məğlubiyyətini etiraf etməyi bacarmayan radikal düşərgənin ötürdüyü faktlara söykənməyən yanlış informasiyalar əsasında formalaşmış hesabatlardır.